Prezident İlham Əliyev Azərbaycan Respublikası Səfərbərliyi və Hərbi Xidmətə çağırışı üzrə dövlət xidmətinin hərbi qulluqçularına ali hərbi rütbələrin verilməsi haqqında sərəncam imzalayıb. Yeni Sabah Nöqtası xəbər verir ki, sərəncamla Azərbaycan Respublikası Səfərbərliyi və Hərbi Xidmətə çağırışı üzrə dövlət xidmətinin aşağıdakı hərbi qulluqçularına ali hərbi rütbələr verilsin. General Polkovnik ali hərbi rütbəsi, General Leytenant Arzu Yusifoğlu Rəhimova, General Mayor ali hərbi rütbəsi, Polkovnik Azad Hüseynoğlu Əliyevə, Polkovnik Natiq Sahiboğlu Qarayevə. Kürdə batan şəxs vətən müharibəsinin iştirakçısı imiş. Bu barədə trend məlumat yayıb. Bildirilib ki, Kürdə 2 gündür axtarışları davam edən 2 nəfərdən biri Sadıq Bəyli Ramin 2-ci Qarabağ müharibəsində iştirak edib. Yaxınlarının sözlərinə görə o bu il yanvarın əvvəllərində evə buraxılıb. Mingəçevir şəhərinə isə qonaq gedib. 31 yanvar tarixində Yusifov Sərxan Aydın oğluna aid qayıqla Kürd çayında balıq tutmağa gedib. Saat 17:00-dan sonra isə ondan xəbər almaq mümkün olmayıb. Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətinin rəhbəri Gülçin Mehdiyeva açıqlamasında məlumatı təsdiqləyib. Qeyd edək ki, Mingəçevir şəhəri ərazisindən qayıqla balıq ovuna çıxmış 1983-cü il təvəllüdlü Yusifov Sərxan Aydınoğlu və 1995-ci il təvəllüdlü Sadıq Bəyli Ramin Qaçay oğlunun Kürd çayında batmalarına əsaslı şübhələrin olması barədə Fövqəladə Hallar Nazirliyinin məlumat daxil olub. Axtarış tədbirləri nəticəsində çay qırağında həmin şəxslərə aid qayıq aşkar olunub. Azərbaycan ordusunun 23 əskəri İzmirdə 2 həftəlik xüsusi mina axtarış və təmizləmə kursunu uğurla başa vurub. Redaktor Nöqtəz xəbər verir ki, bu barədə Türkiyənin Milli Müdafiə Nazirliyinin açıqlamasında bildirilir. Azərbaycana yola salınan qardaşlarımız Ermənistana qarşı böyük bir qələbə qazandıqları Dağlıq Qarabağda mina və sursatlardan təmizləmə işi icra edəcəklər deyə açıqlamada qeyd olunub. Ötən sutqə ərzində ümumi təhsil müəssisələrində COVID-19-a yoluxma ilə bağlı məlumat yayılıb. Təhsil Nazirliyindən publika nöqtəzə verilən məlumata görə 1 fevral 2021-ci il tarixində olan statistikaya əsasən hərarəti 37 dərəcədən yuxarı olmuş şagirdlərin sayı 5 nəfər olub. Eyni hərarət göstəricisi işçi heyət arasında qeydə alınıb. Eyni zamanda virusa yoluxmuş şagirdlərin sayı 4, işçi heyətinin sayı isə 1 nəfər olub. Xəbər verdiyimiz kimi Moskva məhkəməsi müxalifət lideri Aleksey Navalnin 3 il yarım müddətinə həbsdə qalması ilə bağlı qərar verib. Publika nöqtəz Libertə istinadla xəbər verir ki, məhkəmənin məlum qərarından sonra Navalnin tərəfdarları paytaxtın mərkəzi meydanına doğru axın etməyə başlayıblar. Bundan sonra Kreml binası yaxınlığında yerləşən Manejnaya meydanında zirehli texnikalar və polis dəstələri yerdilib. Bildirilir ki, Sankt-Peterburq polisi də mərkəzi küçələri dəmir barikadlarla bağlayır. İlkin məlumata görə mərkəzi küçəyə çıxanlar polis tərəfindən həbs edilirlər. Ermənistan baş naziri Nikol Paşinyan Təhlükəsizlik Şurasının iclasında sədrliyi edib. Nokomet.az xəbər verir ki, bu barədə Ermənistan Nazirlər Kabinetinin mətbuat xidməti məlumat yayıb. Görüş zamanı Ermənistan və Qarabağ ətrafındakı vəziyyət, humanitar problemlər və təhlükəsizliklə bağlı bir sıra məsələlər müzakirə edilib. Açıqlamada qeyd olunub. İclasda 2020-ci ilin noyabrın 10-unda və bu ilin yanvarın 11-ində Azərbaycan, Rusiya və Ermənistan liderləri arasında əldə edilmiş anlaşmaların icrası məsələsi müzakirə edilib. Qeyd edək ki, iclasdan əvvəl Ermənistan mediasında Qarabağdakı erməni silahlı birləşmələrinin tək silah edilməsi barədə məlumatlar yayılıb. İddiaya görə Paşinyan Müdafiə Naziri Vaqaşa Qaratunyan Xankəndindəki separatçıların başçısı Aray Qaratunyanla separatçı ordusunun buraxılmasına razılaşdırılıb. Baş nazirin bu məqsədlə Təhlükəsizlik Şurasının iclasına çağıracağı deyilmişdi, lakin sözü gedən iclasda hansı qərarın verildiyi hələlik bəlli deyil. Bu məmurlar Allahlıq iddiasındadırlar. İnsanda bu qədər tamah pul yığmağa meylmi olar? Vəzifəyə təyin olunan insanlar hamısı pul yığmaq üçün gəlirlər. Bunu tanınmış ictimai xadim, Tibb Universitetinin dosenti Rəşid Mahmudov deyib. Rəşid Mahmudov ölkə başçısının məmurlarla bağlı çıxışını dəstəklədiyini bildirib. Ölkə başçısının məmurlarla bağlı çıxışına mən də baxdım. Vallah prezident də düz deyir.
O deyir ki, xalqı incidən bütün məmurlar işdən azad olunmalıdır. Bu məmurlar Allahlıq iddiasındadır. İnsanda bu qədər tamah pul yığmağa meylmi olar. Vəzifəyə təyin olunan insanlar hamısı pul yığmaq üçün gəlirlər. Nə dövləti, milləti, nə də xalqı düşünən yoxdur. Bunların məqsədi odur ki, yalnız pul yığmaq. Pulu da aparıb çürüdürlər. Bu məmurların heç birini işğaldan azad edilən torpaqlarımıza qoymaq lazım deyil. Ölkə başçısının hər şeydən xəbəri var. Bunu ona məruzə edirlər. Prezident bu məmurların hamısını bir-bir vəzifədən uzaqlaşdıracaq. Bu ölkə düzəlməlidir, başqa cür mümkün deyil. Bunun üçün isə biz də ölkə başçısına kömək etməliyik, ona dəstək olmalıyıq. Rəşid Mahmudov koronavirusa yoluxduğu dövrdə insanların ona olan diqqətindən də danışıb və təşəkkürünü bildirib. Mən xəstəxanada olanda çoxlu zənglər olurdu. Bütün insanlara öz təşəkkürümü bildirirəm. Çoxlarına cavab verə bilməmişəm, çünki həkimlər telefonu əlimdən alırdı, danışmağa icazə vermirdi. Azərbaycan xalqına minnətdar lığımı bildirirəm. Deputatlarımızdan da zəng vuranlar olurdu. Onlara da təşəkkür edirəm. Mənim üçün bu hörmət hər şeydən vacibdir. Var dövlət boş şeylərdir. Xəstəlik dövründə məni gah öldürdülər, gah dirildilər. Daha sonra isə zəng vururdular. Mən də dedim ki, ay qardaş, o dünyadayam, yerim əladır. Fevralın 2-si saat 17 radələrində vətəndaşlar 1981-ci il təvəllüdlü Bəhruz İmanov, 1992-ci il təvəllüdlü Azad Muxtarov və 1984-cü il təvəllüdlü Rafis Memişov qaz 53 markalı 11 BJ 263 dövlət nömrə nişanlı avtomobillə Füzuli rayonunun işğaldan azad edilmiş Yuxarı Yağlıbənd kənd ərazisində hərəkətdə olarkən tank əleyhinə minaya düşməsi nəticəsində Bəhrum İmanov həlak olub. Redaktor Nüqtaz xəbər verir ki, bu barədə Füzuli rayon prokurorluğunda məlumat verilib. Bildirilib ki, Azad Muxtarov və Rafis Memişov isə müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Faktla bağlı Füzuli rayon prokurorluğu tərəfindən Cinayət Məcəlləsinin 100.2 təcavüzkar müharibəni planlaşdırma, hazırlama, başlama və aparma, 116.0.6 silahlı münaqişə zamanı beynəlxalq humanitar hüquq normalarını pozma və digər maddələri ilə cinayət işi başlanılmışdır. Hazırda zəruri istintaq hərəkətləri həyata keçirilir. Qazaxın 7 kəndini Ermənistan geri vermirsə, təxribatlar edəcəksə, hərbi əməliyyat keçirib 7 kəndi işğaldan azad etmək mütləqdir. Hərbi əməliyyatlar Ermənistan ərazisində deyil, 7 kənd ərazisində keçiriləcək və bu da Azərbaycan ərazisidir. Ermənistana ultimatum verilməlidir, ya kəndləri boşaltmalı, ya da hərbi əməliyyata başlanmalıdır. Yeni Sabah nöqtəsi xəbər verir ki, bunu politoloq Məhəmməd Əsədullazadə bildirib. Politoloq Koçaryanın Moskva səfərini belə şərh edib. Ermənistanda revanşizm əhval ruhiyyəsi qalmaqdadır. Ex-prezident Robert Koçaryan Moskvaya gedir. Öz siyasi imicini seçki qabağı qaldırmaq üçün Rusiyadan yeni partiya silahların pulsuz alınması üçün Kreml rəsmilərindən xahiş edəcək. Bunu onunla əsaslandıra bilər ki, öz daxili siyasi reytingini qaldırsın. Ermənistan ordusu darmadağın edilib, bu ölkənin hərbi texnikaya, silahlara ehtiyacı var. Koçaryan çalışacaq ki, köhnə silahlar da olsa, öz adı ilə bağlı Moskvadan əliboş qayıtmasın. Moskvada Robert Koçaryanın məhz daxili auditoriyada siyasi dəstəyini qaldırmaq üçün Koçaryana silahlar verə bilər. Amma bu həll edici olmayacaq. Ermənistanda köhnə qvardiyanın hakimiyyətə seçki yolu ilə gəlməsi mümkün deyil. Məhəmməd Əsədullazadə bildirib ki, Paşinyan seçkidən əvvəl Qazaxın kəndlərini qaytarmamağa çalışacaq. Qeyd edim ki, seçki qabağı Paşinyan çalışacaq ki, Qazaxın kəndlərini qaytarmasın. İqtidar bununla bağlı hərbi əməliyyatlara ehtiyac olacaqsa buna getməli və sərhəd kəndləri işğaldan azad etməlidir. Status məsələsini Azərbaycan kiminlə və niyə müzakirə etməlidir? Ermənilər indi status haqqında düşünməsinlər, döyüş gedən ərazilərdə qalan cəsədlərini yığıb aparsınlar. Gərginlik aşağı düşməli, psixoloji bariyerlər aradan götürülməlidir. Nəinki hansısa status qəbul etmək, hətta oturub bunu müzakirə etmək üçün mühit yoxdur. Əgər insanda ağıl varsa bunu dərk etməlidir. Hətta status məsələsini müzakirə etmək üçün Qarabağda nə qədər erməni qaldığını bilməlisən. Hələ məlum deyil ki, orada real olaraq hansı sayda erməni yaşayır. Müharibə zamanı oralarda 15 min erməni qalmamışdı. Hansı statusdan nə barədə danışmaq olar? Axı danışmaq üçün əsaslar da yoxdur. Hesab edirəm ki, bu reallığı Rusiya danlayır. Yeni Sabah nöqtəsi xəbər verir ki, bu sözləri Milli Məclisin deputatı politoloq Rasim Musabəyov Rusiya Təhlükəsizlik Şurasının sədri müavini sabiq prezident Dmitri Medvedin Qarabağın statusunu indi müzakirə etmək mümkün deyil bəyanatını şərh edərkən deyib.
Rasim Musabayev qeyd edib ki, Rusiya anlayır ki, zaman keçməli, emosiyalar aradan götürülməli, hansısa münasibətlər qaydaya salınmalıdır. Ermənilər öncədən deyirdilər ki, Qarabağda 130 min erməni yaşayır, halbuki bu yalan informasiya idi. Ümumiyyətlə, status məsələsini gündəmə gətirmək düzgün deyil. Heç kim bu barədə danışası da deyil. Musabayev əlavə edib status deyiləndə kimlərsə, bu ifadənin arxasında siyasi status anlayır. Yəni, bu hansısa beynəlxalq razılaşma ilə müəyyənləşə bilər. Aydındır ki, oranın Azərbaycandan ayrılması mümkünsüzdür. Əlbəttə, istər-istəməz orada ermənilər yaşayacaqsa, Azərbaycan daxilində hansısa formada statusu ola bilər. Bu, yerli idarə etmə və mədəni muxtariyyət şəklində özünü tapa bilər. Mədəni muxtariyyət və yerli idarə etmə iştirak qəbul ediləndir. Konstitusiyada hər bir vətəndaşın yerli idarə etmədə iştirak hüququ var. Əlbəttə, reallığı nəzərə alaraq, hər hansı siyasi statusdan söhbət gedə bilməz. Ola bilsin ki, gələcəkdə status məsələsi müzakirə edilsin. Amma Azərbaycan Prezidenti qəti şəkildə bildirib ki, Dağlıq Qarabağ konflikti həllini tapıb. Heç bir siyasi statusun beynəlxalq müstəvidə müəyyənləşməsi gündəmdə yoxdur. Qalan məsələlər isə vaxt yetişəndə müzakirə edilə bilər.